Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Təkrar sizlərlə Lider Televiziyasının efirində yayımlanan seçim talk show-sunda görüşürük və bildiyiniz kimi minimum əməklərin artırılması, əmanətlərin tam sığortalanması, eləcə də pensiyaların indeksasiyası kimi mövzular hər zaman aktualdır. Elə indi də çünki bütün bu məsələlərin tənzimlənməsi hamısı birbaşa vətəndaşın mənafeyinə yönəlibdir. Elə buna görə də qeyd olunan məsələlər hər zaman dövlətin birbaşa prezident İlham Əliyevin nəzarətindədir, diqqətindədir və bugünkü seçim proqramında biz sözü gedən mövzularla bağlı ziyalı millət vəkili, iqtisadçı ekspertlərin, iqtisadçı alimlərin fikirlərini sizlərə çatdırmaq üçün bu proqramda sizin qarşınızdayıq. Beləliklə, müsahibim az öncə qeyd etdiyim kimi millət vəkili Sona Əliyeva, iqtisadçı alim Vüqar Bayramov, Milli Məclisin Səhiyyə Komitəsinin sədr müavini Musa Quliyev və millət vəkili Tahir Mirkişili. Xoş gəlmişsiniz, salamlayırıq sizi. Son müddətdə siz özünüz də şahidisiniz. Ölkədə çox ciddi bir canlanmanın, çox ciddi bir mərhələrin şahidiyik. Əmək haqlarının artırılması, bundan başqa ümumiyyətlə Cənab Prezidentin bölgələrə, rayonlara səfəri və bu səfər çərçivəsində insanlarla görüşü, sıx təması, insanlara olan qayğısı, müxtəlif mərkəzlərin açılışları rayonlarda, birinci vitsə prezidentin keçən həftə ərzində təqribən son 10 gündə bölgələrdə uşaq evlərində səfəri, Gəncədə səhv etmirəmsə, Musa müəllim, az sonra siz danışa bilərsiniz, parkda insanlarla gözlənilmədən bir görüş çıxması. Bax, bütün bunlar hamısı təbii ki, ictimaiyyətin, cəmiyyətin diqqətindədir. Mən də sizin hər birinizi dəvət eləmişəm bura. Bir çox məsələlə bağlı sizin fikirləriniz əlbəttə ki, tamaşaçılarımız üçün də maraqlı olacaq və istərdim ki, məhz minimum əmək haqqının artırılması ilə başlayaq söhbətimizə. Musa müəllim, istərdim sizə müraciət edəyək, çünki siz həm də uzun illərdir sosial komitənin üzvüsünüz, bu sahədə fəaliyyət göstərirsiniz. Minimum əmək haqqının artırılması bu vaxta qədər müxtəlif təbəqənin insanlar tərəfindən şərh olunubdur və mən istərdim ki, millət vəkili kimi sizin fikrinizi eşidək. Çox sağ olun, çox aktual bir mövzu qoymuşsunuz. Təşəkkür edirəm Lider Televiziyasına və Azərbaycanda sosial islahatlar uğurla davam edir və son ayda, elə bu yeni ildən başlayaraq sosial islahatların daha yeni, daha uğurlu bir mərhələsinə qədəm qoymuşuq və bu islahatlarda da əsas məqsəd əhalinin sosial xidmətlərə əl çatanlığının yaxşılaşdırılması, əhalinin maddi rifah halının yüksəldilməsi, pul gəlirlərinin, qazancların artırılması və kasıblığın, yoxsulluğun aşağı salınmasıdır. Və bütün bu məsələlər Cənab Prezidentin diqqəti mərkəzindədir, Cənab Prezidentin qayğısı altındadır və Cənab Prezident həmişə öz çıxışlarında vurğulayır ki, bizim siyasətimizin məqsədində, bizim siyasətimizin mərkəzində Azərbaycan vətəndaşı dayanır, Azərbaycan vətəndaşının sosial rifah halı dayanır, Azərbaycan vətəndaşının sosial müdafiəsi dayanır. Və heç də təsadüfü deyil ki, 2018-ci ilin aprelin 11-də Cənab Prezident növbəti dəfə prezident seçiləndən sonra verdiyi iki fərman məhz əhalinin sosial müdafiəsi ilə bağlı oldu. Çox həssas bir təbəqə olan şəhid ailələrinin sosial müdafiəsinin gücləndirilməsi ilə əlaqədar oldu. Və bu ilin dekabrın, ötən ilin dekabrın sonlarında isə Cənab Prezident Sumqayıtda böyük bir yaşayış kompleksinin, məcburi köçkünlər üçün nəzərdə tutulan 1001 mənzillik yaşayış kompleksinin açılışını elədi və 1001 ailə öz sosial problemlərinin bir qismini həll etdi. Və ondan sonraki devirlərdə indi bizim gələcək bu müzakirə mövzusunun üzərinə əhalinin sosial müdafiəsini gücləndirməyin ən mühüm yollarından biri, heç şübhəsiz ki, əmək haqlarının artırılmasıdır və minimum əmək haqqının yaşayış minimumuna çatdırılması bu bizim uzun illər danışdığımız və çox ciddi bir problemin bir dəfəli həll olunması idi. Musa müəllim, Milli Məclisdə müzakirələr zamanı bir çox millət vəkilləri minimum əmək haqqının artırılmasına bağlı təkliflər verirdilər. Amma səhv etmirəmsə, orada təklif təqribən 150 manat civarında idi. Bilirsiniz, o təkliflər müxtəlif
təkliflər olmuşdu, rəqəm göstərilirdi də, göstərmirdi. Amma bu problem olaraq ortadaydı ki, yəni əmək haqqı yaşayış minimumdan aşağı idi. Bu çox ciddi bir problem idi və Azərbaycanın beynəlxalq müstəvidə də sosial-iqtisadi statusuna uyğun bir göstərici deyildi. Və bundan əlaqədar olaraq, siz də tamamilə doğru söylərsiniz, son büdcə müzakirələrində 140-150 manat arasında amma cənab prezident bir təklif olmuşdu. Daha yüksək bir rəqəm üzərində dayandı. Cənab prezident birdən-birə 50 manat minimum deməli əmək haqqını qaldırmaqla onu yaşayış minimumuna bərabərləşdirdi. Və bununla da təxminən 650 mindən çox deməli əmək müqaviləsi ilə işləyən şəxslərin əmək haqqında çox ciddi bir artım əmələ gəldi. Bunların deməli 400 mindən çoxu, 400 təxminən 30 min nəfəri dövlət büdcə maliyyə təşkilatlarından, dövlət büdcəsində maliyyələşən təşkilatlarda çalışan insanlardır. 200 mindən artıq insan isə özəl sektorda çalışan insanlardır. Və burada isə təkcə yaşayış, demək əmək haqları yaşayış minimumdan aşağı olanlar deyil və bizim deməli, digər kateqoriya vətəndaşlarımızın da indeksasiyaya uyğun olaraq əmək haqlarının artması müşahidə olunur. Beləliklə, 650 min nəfərdən çox insanın sosial rifahı təmin olunacaq. Müxtəlif sferanın insanlarına şamil olacaq. Həmin fərman imzalanan rəfədə iqtisadçıların, ekspertlərin də verdikləri rəylərdə görünürdü ki, bu artımdan Sona xanım, tibb bacıları, kitabxanaçılar, belə deyək də o əmək haqları aşağı olan kateqoriyanın hamısına şamil olunacaq. Siz bölgəni, qərb bölgəsini, konkret rayonlardan birini təmsil edən bir millət vəkili, siz düşünürəm ki, bölgələrdə də bu məsələlər həssaslıqla qarşılanıbdır. Əlbəttə ki, ümumiyyətlə minimum əmək haqqının yaşayış minimuma çatdırılması həm də bir, belə deyək, gender məsələləri səviyyəsində önəmli bir addımdır. Çünki vahid tarif cədvəli üzrə maliyyələşən təşkilatlarda işləyənlərin böyük əksəriyyəti qadınlardır və bu qadınların orta aylıq əmək haqqının kişilərin orta əmək haqqına yaxınlaşması ilə bağlı ciddi bir irəliləyişdir və əlbəttə ki, bölgələrdə çox önəmli bir belə deyək ki, əhəmiyyət daşıyan bir məsələdir və əhalinin böyük sevinclə və böyük, belə deyək, alqışladığı bir məsələdir. Çünki bilirsiniz, rayon yerlərində, ümumiyyətlə kəndlərdə əsas iş yerləri əlbəttə ki, xəstəxanalar, kitabxanalar, məktəblər və digər bu cür sosial məişət deməli, təşkilatlarıdır. Və orada da işləyənlərin əksəriyyəti əlbəttə ki, bu 19 tarif bölməsi üzrə, vahid cədvəl üzrə, belə deyək, maaş alan insanlardır ki, böyük bir irəliləyişdir. Çünki istər-istəməz 38,4% bildiyim qədərlə bu artım və bu kifayət qədər bir ciddi rəqəmdir və ailə büdcəsinə kifayət qədər bir gözəl bir belə deyək, vəsaitin daxil olmasına səbəb olacaq ki, istər-istəməz bu da ailə büdcəsində görsənəcəkdir. Hər bir halda ailədə bir nəfərin də maaşının bir qədər artması ailənin belə deyək, yaşam səviyyəsində öz ciddi müsbət təsirlərini göstərir. İstənilən halda bayaq hörmətli Müsa müəllim qeyd elədi, yəni minimum əmək haqqının səviyyəsinin yaşayış minimumuna çatdırılması bu çox böyük bir hadisədir. Və mən düşünürəm ki, bunun kifayət qədər həm sosial, həm də iqtisadi nəticələrimiz gələcəkdə də hiss edəcək. Çünki ümumilikdə götürsək, bugün birdən-birə yaşayış minimum əmək haqqının bu dərəcədə artırılması, birdən-birə dövlət büdcəsinə, eyni zamanda əhatə dairəsinə baxsaq, təxminən 600 minə qədər insanı əhatə edir ki, yəni bu əhalinin, məşğul əhalinin eyni zamanda muzlu işçilərin kifayət qədər böyük bir hissəsini əhatə edir. Həm bununla yanaşı bunun sosial tərəfindən danışdıq, bəyək insanlar nə qədər çox daha çox maaş alırsa, təbii ki, onların həm maddi rifah halı kifayət qədər yaxşılaşır, həm də bütün insanlar daha çox yaxşı yaşamaş haqqına sahib olurlar. Həm bununla yanaşı, məsələn, iqtisadi tərəfi də var. Çünki iqtisadi tərəfdən nə qədər çox insanlar daha çox maaş aldıqca, sadə dildə desə, eyni zamanda iqtisadiyyatın inkişafına da o qədər də daha çox pul xərcləyirlər. Yəni, bir tərəfdən baxsaq, maaşların artımı eyni zamanda iqtisadiyyatın özünün belə canlanmasına səbəb olur ki, bu aparılan iqtisadi islahatların əsas hədəflərindən biridir. Mən burada xüsusi qeyd etmək istəyərdim ki, Azərbaycanda son illər ərzində aparılan islahatların nəticəsində iqtisadiyyatın şəffaflaşmağı dövlət büdcəsinin gəlirlərinin artımına səbəb olmuşdur. Yəni, həm bir tərəfdən baxsan, dövlətin gəlirləri artmış, digər bir tərəfdən ixrac artmış, iqtisadiyyat keçən il ərzində bildiyiniz kimi daxili məhsul artmış. Yəni, bütün bunlar əslində dövlətdə əlavə gəlirlərin yaranmasına səbəb olmuşdur ki, məhz əlavə gəlirlərin yaranması ilə bunun hansı istiqamətdə xərclənməsi ilə bağlı müəyyən müzakirələr gedirdi. Və çox, belə deyim, təqdir edici haldır ki, Cənab Prezident öz təşəbbüsündən bu gəlirlərin böyük bir hissəsi məhz əhalinin minimum əmək haqqına, yəni sosial vəziyyətin artırılmasına sərf etmişdir ki, bu düşünürəm ki, əhali üçün kifayət qədər böyük bir dəstəkdir.
Təşəkkür edirəm. Vüqar müəllim, sizi dinləyək. Təbii ki, bəlli olduğu kimi sosial islahatların arxasında, daha doğrusu insanların sosial rifahının yaxşılaşdırılmasının arxasında güclü bir iqtisadiyyat dayanır. İqtisadi aspektdə bir iqtisadçı kimi necə dəyərləndirirsiniz? Təbii sosial islahatların aparılması üçün iqtisadi resurslara malik olmaq çox vacibdir. Adətən sosial islahatları o ölkələr aparır ki, onların iqtisadi gücü var, iqtisadi resursları var. Bəli. Və həmin iqtisadi resursları sosial islahatların aparılması üçün yönəldə bilirlər. Minimum əmək haqqı həssas qrupların müdafiəsi baxımından çox vacibdir. Minimum əmək haqqı əslində dövlətin əmək bazarına müdaxiləsidir. Dövlət minimum əmək haqqını ona görə müəyyənləşdirir ki, vətəndaşın əməyi həmin meyyardan aşağı alına bilməsi. Bəzən eyni zamanda əməyin alınması ilə bağlı minimum müəyyənləşdirilməsi anlamına gəlir. Bu, yalnız dövlət sektoru üçün deyil, eyni zamanda təbii ki, özəl sektor üçün keçərlidir və adətən minimum əmək haqqı məbləğinin yüksək olması nəsə itibari ilə vətəndaşın əməyinin alınmasına yönəldirəcək əmək haqqının artmasına gətirib çıxarır. Və nəsədə təbii ki, özəl sektorda söz gedən meyyardan az əmək haqqı təklif etmək və vermək hüquqına malik olmur. O baxımdan minimum əmək haqqı həssas qrupların müdafiəsi baxımından çox vacib. Və sözsüz minimum əmək haqqının artırılması nəsədə həssas qrupların daha çox faydalanmasına imkan verir. Çünki minimum əmək haqqı adətən az təminatlı ailələrin gəlirlərinin artırılması baxımından çox vacib. Əmək haqqı məbləğinin artırılması nəsədə həmin ailələrin sosial təminatın gücləndirilməsinə hədəflənən və imkan yaradan bir siyasətdir. Eyni zamanda nəzərə alsaq ki, minimum əmək haqqının artırılması Tarim müəllim qeyd etdiyi kimi həm də iqtisadi bir məsələdir. Çünki və siz də qeyd etdiniz və minimum əmək haqqının artırılması üçün bir tərəfdən iqtisadi güc olmalıdır. Amma eyni zamanda minimum əmək haqqının artırılması həm də o cəmiyyətdə fərqli gəlirlik baxımından, fərqli segmentlərdə olan insanlar arasındakı gəlirlik səviyyəsinin azalmasına gətirib çıxarır. Bu, gender baxımından çox vacibdir. Çünki xüsusən dövlət sektorunda az əmək haqqı alanların böyük bir qismi xanımlardır və xanımların əmək haqqlarındakı artımlar xanımlarla kişilər arasındakı əmək haqqı fərqinin minimumlaşdırılmasına gətirib çıxarır. Və nəticə itibarən bu da təbii ki, gender aspektindən çox vacibdir. İqtisadi baxımdan xərclənmələri artırır, xərclənmələrin artırılması baxımından vacibdir. Bütövlükdə Avropa Şurasının standartlarına görə, Avropa Şurasının üzv olan ölkələrdə minimum əmək haqqının, orta aylıq əmək haqqının 60%-nə dək çatdırılması hədəfdir. Və güman edirəm ki, son artımlar da mərhələli şəkildə Azərbaycanda minimum əmək haqqı məbləğinin orta aylıq əmək haqqının 60%-nə çatdırılmasını yaxın illərdə reallaşmasını imkan verəcək. Və nəticədə təbii ki, biz minimum əmək haqqını artırmaq həm minimum əmək haqqı ilə orta aylıq əmək haqqı arasındakı əlaqəni, həm də bütövlükdə sosial müdafiə sisteminin mərhələli şəkildə Avropada uyğun indikatorlar inteqrasiyasına nail ola bilərik. Yəni, indeksasiya sistemində... Mətəxan, mən bir əlavə edəmək istəyirəm. Minimum əmək haqqının artırılmasının daha üç aspektdə mən əhəmiyyətindən danışmaq istəyirəm. Birinci növbədə minimum əmək haqqının artırılması qeyri-legal məşğulluğun aşağı salınmasına gətirib çıxaracaq və əmək müqavilələri bağlanmasında işçiləri daha çox maraqlı edəcəkdir. Digər tərəfdən minimum əmək haqqının artırılması və bunun fonunda digər vətəndaşlarımızın da, yəni 650 minə yaxın vətəndaşın əmək haqqının artırılması istər-istəməz sosial müdafiə fonduna ayırmaların da sayına məbləğini artıracaq və gələcəkdə pensiya təminatının daha davamlı və daha yüksək olmasını həyata keçirir. Bir də heç şübhəsiz ki, minimum əmək haqqı artmaqla və minimum əmək haqqının mərhələ-mərhələ Vüqar müəllim söylədi ki, orta əmək haqqına yaxınlaşması ilə biz ölkədə yoxsulluğun daha da aşağı salınmasına gətirib çıxaracaq. Aydın, təşəkkür edirəm. Pensiyaların artması məsələsi ilə bağlı istərdim fikirlərinizi bölüşəsiniz. Məlum olduğu kimi son 10 gün ərzində Milli Məclisdə bu məsələ də gündəmə çıxdı və pensiyaların artmasını da biz müşahidə etdik. Buyurun, Tahir müəllim, sizdən başlayıq. Təbii ki, bugün bu artıq atılan adımların ardıcılığına biz fikir versək, yəni keçən həftə ərzində atılan adımlar həm minimum əmək haqqı artırıldı bildiyiniz kimi, həm tələbələrin təqaüdləri artırıldı. Bəli. Həm bundan yana eyni zamanda pensiyaların artıq bildiyiniz kimi minimum əmək pensiyasının məbləğinin 116 manatdan 160 manat artırılmasına bağlı artıq qərar qəbul olundu. Yəni bu bütün bu hallar kifayət qədər belə deyim, əhalinin sosial vəziyyətinin, sosial maddi rifahının daha da artırılmasına xidmət edir. Çünki bir tərəfdən iqtisadiyyat gücləndikcə, eyni zamanda bayaq da mən qeyd etdiyim kimi, iqtisadiyyatda əlavə gəlirlər yarandıqca, hər zaman olduğu kimi Azərbaycan Prezidentinin bildiyiniz kimi siyasətin əsasında məhz sosial qayğı və sosial dəstək durur. Təsadüfi deyil ki, bugün Azərbaycanın 2019-cu ildə qəbul olunan büdcəsində belə hər 100 manatdan təxminən 34 manatı sosial qayğı ilə bağlıdır. Ona görə mən düşünürəm ki,
Əslində, əmək pensiyalarının artılması da Cənab Prezidentin bu sosial siyasətinin növbəti ardıcıl mərhələsindən biridir və bütövlükdə böyük bir sayda insanın, təxminən 300 minə yaxın, 200 min, 233 minə yaxın insanın bütövlükdə əmək pensiyası, minimum əmək pensiyasının artırılmasına bağlı verilən qərar nəinki minimum əmək pensiyası, eyni zamanda bütövlükdə bu yan effektlərindən bütövlükdə pensiya müəssisələrinin artmasına səbəb oldu. Çünki bayaq burada qeyd olundu, əslində minimum əmək haqqının məsəl üçün 130 manatdan 180 manata qaldırılması indiyə qədər 180 manat həcmində alan əməklərin də daha da artmasına səbəb olacaq. Yəni bütövlükdə baxsa bu əlaqəsi yalnız minimum səviyyənin artmasına bağlı deyil. Bütövlükdə bu əlaqənin bütün yan effektləri Azərbaycanda bütövlükdə maaş sistemini, bütövlükdə pensiya təminatı artmasına səbəb olacaqdır ki, bu da əhalinin sosial təminatı üçün çox mühüm addımdır. Yeri gəlmişkən pensiyaların indeksasiyası ilə bağlı mediada son bir adəsinin çıxışlarınızı oxuduq. Meyarların dəyişdirilməsi ilə bağlı daha ətraflı deyəcəyiniz bir məsələ varmı bu mövzuda? Əvvələ qısa olaraq qeyd etmək istərdim ki, indeksasiyada əslində 2018-ci ildən başlayan meyarlarda müəyyən dəyişikliklər var. Söhbət ona gedir ki, əgər 2018-ci ilədək olan dövrdə indeksasiya əvvəlki illərdə, əvvəlki ilin inflyasiya səviyyəsinə uyğun olaraq aparılırsa, hazırda yeni pensiya islahatında inflyasiya səviyyəsi deyil, orta aylıq əməkdəki artım, nominal orta aylıq əməkdəki artım faizi nəzərə alır və ona uyğun indeksasiya aparır. İkincisi, indeksasiya, baxmayaraq ki, indeksasiya ilə bağlı qərar fevral ayında verir, amma indeksasiya ilə bağlı artım yanvar ayı üçün olan pensiyada şamil edir və fevral ayında pensiyaçılar yanvar ayı üçün nəzər tutulan artımı almaq imkanına malik olacaqlar. Eyni zamanda digər mühüm məqamlardan biri ondan ibarət ki, əvvəllər pensiya məbləği indeksasiya olunan zaman pensiya, bildiyiniz ki, məbləğlər pensiya 3 hissədən ibarət idi. Bu baz hissəsi, yığım və sığorta hissəsi. Artıq yeni islahatlarda baz hissəsi ləğv olunub, yığım və sığorta hissəsi qalıb. Bu baxımdan, çünki bəzi hallarda suallar yaranır, baz hissəsinin azaldılması ilə bağlı, bir mənalı şəkildə əmək pensiyaları tam olaraq indeksasiya olunur. Burada baz hissəsi ləğv olunduğuna görə baz hissəsinin azaldılması həyata keçirir. Məsələn, əgər əmək pensiyası 200 manatsa, tam olaraq 200 manatın indeksasiyası həyata keçirir və yeni pensiya islahatında məbləğin, hər hansı bir məbləğin əmək pensiyasını azaldılaraq indeksasiyası nəzərdə tutulmuyor. Eləcə, təbii ki, bizim təklif etdiyimiz meyar, xüsusən nəzərə alsaq ki, qeyri-legal məşğula qarşı mübarizə güclənib və eyni zamanda Cənab Prezident 2018-ci ilin sonunda, biləcək 2019-cu ilin yanvar-novembrdə keçirilən müşavirədə gizli iqtisadiyyata qarşı mübarizənin gücləndirilməsi ilə bağlı yeni tapşırıq və göstərişlər verdi və biz əslində, xüsusən də qeyri-legal məşğulluğun aradan qaldırılana dək indeksasiyanın nominal əmək haqqıdakı artım faizinə deyil, əhalinin gəlirlərindəki artım faizinin indeksasiya edilməsinin tərəfdarı və güman edirik ki, əhalinin gəlirlərindəki artım faizi daha doğru meyar olardı. Çünki əgər qeyri-legal məşğulluq varsa, o zaman artıq nominal əmək haqqıdakı artım faizi tam olaraq indeksasiya faizini göstərməyə bilər. Əgər amma meyar dəyişərsə, əhalinin gəlirləri nəzərə alınarsa və əhalinin gəlirlərindəki artıma uyğun olaraq pensiya indeksasiya olunarsa, o zaman təbii ki, bu bir tərəfdən daha çox indeksasiya faizinin əldə edilməsinə imkan verəcək. Eyni zamanda bu imkan verəcək ki, qeyri-legal məşğulluq səviyyəsinin nəzərə alaraq indeksasiya həyata keçirmək mümkün olsun. Bəli, biz gündən-günə güclənən iqtisadiyyatdan, həmçinin sosial rifahın yaxşılaşdırılmasından danışırıqsa, burada bu layihələrin müəllifi, bu layihələrə həyata keçirən Cənab Prezidentin bölgələrə səfəri və bu səfər çərçivəsində insanlarla görüşü, insanlarla ünsiyyəti, insanlardan dövlət başçısına olan münasibətə toxunmamaq mümkün deyil. Yəqin ki, burada mənim müsahiblərim də razılaşar bu fikirlə. İstərdim ki, bax, prezidentin son bir ayda bölgələrə etdiyi səfər, bu səfərlərdə insanlarla olan münasibətlərinə bir qısaca təkrar diqqət ayıraq. Musa müəllim. Tamamilə doğru deyirsiniz. Cənab prezidentin istər bölgələrə səfəri, istər ölkə xaricinə səfəri həmişə əlamətdar olur və deməli, əhalimizin bir çox təbəqəsini maraqlandıran sualların elə bil həlli də həmin səfərlər zamanı öz həllini tapır. Son bu bir neçə... Son bir ayda deyə elə. Son bir ayı götürsə, Cənab Prezidentin istər şəhid ailələri ilə görüşü, o da əslində, ümumiyyətlə, Cənab Prezidentin bu görüşləri, Cənab Prezidentin qəbulları, Cənab Prezidentin hökumətin müşavirələrində, yaxud da ki, hər hansı bir bayram tədbirlərində çıxışları əslində Cənab Prezidentin vətəndaşlara bir hesabatıdır.
və görülən işlər, görüləcək perspektivlər barədə də cənab prezidentin ətraflı məlumatlarını biz eşidirik. O cümlədən şəhid ailələrini qəbul edərkən onlara bir qayğısı, diqqəti, bir olduqca böyük bir humanist və mehriban münasibəti bizim vətəndaşlarımız tərəfindən rəğbətlə qarşılandı. Daha sonra gənclər günü ilə bağlı gənclər qarşısındakı kateqori insanın insanlarını, gənclərlə bağlı məsələn, onları qəbul etməsi, onlarla görüşməsi, sonra sərəncam verməsi, gənclər günü ilə bağlı fəal gənclərin təltif olunması. Bunlar hamısı cənab prezidentin vətəndaşa münasibətinin, qayğısının bir ifadəsidir. Şamaxı İsmaillı Aqsu bölgəsində zəlzələ və zəlzələnən nəticələrin aradan qaldırılmasına operativ reaksiya cənab prezident tərəfindən. Zəlzələ olandan bir neçə saat sonra artıq müvafiq qurumların rəhbərləri oradaydılar. Və orada Şamaxı sakininin dediyi bir ifadə olduqca təqdirə layiqdir ki, icra hakimiyyətinin başçısı və icra hakimiyyətinin bütün işçiləri, o cümlədən Fövqəladə Hallar Nazirinin işçiləri zəlzələ anından bizim yanımızdadılar. Bu belə təsadüfən baş vermir bunlar. Bu, birinci, dövlətin idarə mexanizminin operativliyidir, çevikliyidir və bir də dövlət başçısının vaxtında hadisələrə müdaxilə edərək onu öz nəzarəti altında götürməsini ifadəsidir. Amma bununla bərabər cənab prezident özü bölgəyə səfər etdi, zəlzələdən zərər çəkmiş sakinlərlə görüşdü. İnsanların yanında oldu. Onların evlərində oldu, onların hal-əhval tutdu və orada bir Şamaxı sakin olan xanımın fikri mənim üçün çox diqqətimi cəlb etdi və əhəmiyyətliydi və bütövlükdə bu Azərbaycan vətəndaşının ümumiləşmiş fikrini ifadə edirdi. Cənab prezident, biz sizin gəlişinizi gözləyirdik. Biz inanırdıq ki, siz gələcəksiniz və cənab prezidentin ona cavabı, mən buraya gəlməyə bilməzdim. Yəni, gör nə qədər məhrəmlik var, nə qədər doğmalıq var, nə qədər ehtibar və ehtimat var və dövlətin də gücü xalqla liderin bu mehribançılığındadır, bu birliyindədir, bu bir-birinə güvəncindədir ki, və cənab prezident Azərbaycana rəhbərlik etdiyi bu 15-16 il ərzində bunu hər gün öz fəaliyyətində sübut etmişdir. Beyləqanla bağlı, yəqin yoldaşlar da öz fikrini deyəcək, Beyləqanda vətəndaşlarla görüş. Nə qədər səmimi bir, mehriban bir mühit idi. O sadə yaşlı kənd qadınlarının cənab prezidenti öz doğum övladı kimi bağrına basması, qucaqlaması, ona ən xoş arzularını bildirməsi doğrudan da bizim hər birimizdə bir fəxarət hissi duyurdu ki, gör Azərbaycanın liderini, Azərbaycan vətəndaşı bu qədər sevir. Xalq öz liderini niyə sevməlidir və niyə sevir? Xalq öz liderini ona görə sevir ki, öz maraqlarının təminatçısı kimi görür onu. Öz arzularını həyata keçirən şəxs kimi görür onu və sözünün sahibi, işinin sahibi bir lider kimi görür. Və cənab prezident, əgər 2003-cü ildə ilk seçkidən sonraki inaqurasiyasında mən hər bir Azərbaycan vətəndaşının prezidenti olacağım söyləmişdirsə və 16 ilin hər günündə bu sözünün arxasındadırsa və bu sözünü yerinə yetiribsə, təbii ki, xalq da öz liderini sevir və ona güvənir. Və bu zaman dövlət güclü olur. Sonu xanım, mən sizdən soruşmaq istəyirəm. Əslində, cənab prezidentin Musa Məlim qeyd etdiyi kimi Şamaxıya səfəri çərçivəsində insanlarla ünsiyyət zamanı yaşlı bir ana ilə olan diyaloğu və ona olan münasibəti, həmçin birinci vitsi prezident Mervan xanım Əliyevanın Gəncəyə səfəri zamanı uşaq evinə baş çəkməsi, ondan daha öncə Bakıda uşaq evlərinə getməsi, uşaqlarla birbaşa təmasda olması və bundan başqa dini məbədlərə gedib ziyarət etməsi, bax, bütün bunlar hamısı əslində bugünkü günümüzdə milli mənəvi dəyərlərimizin yaşanması üçün bir addım deyilmi? Əslində, gənclər üçün, gələcək nəsil üçün gözəl bir mesaj deyilmi, örnək deyilmi? Əlbəttə ki, bunun hamısı çox gözəl örnəkdir və ümumilikdə gəncliyə bir mesajdır. Biz orada o diyaloq ərəfəsində yaşlı bir ananın öz oğlunu qucaqlaması belə bir səhnəsi ilə rastlaşdıq. Əslində bu bir doğmasını, bir yaxınını, bir evladını qucaqlayan kimi qucaqlaması və əlini öpmək istəməsinin qarşılığında cənab prezidentin bir ananın əlini öpməsi əlbəttə ki, hamımıza. Bütün Azərbaycanın hər bir vətəndaşına, hər bir gəncinə, yaşlısına, məmuruna,
düşünürəm, hər təbəqədən olan insana gözəl bir örnəkdir. Çünki Azərbaycan həmişə ailə dəyərlərini qoruyan, ailə dəyərlərini ən qiymətli və ən uca tutaraq keçmişdən gələcəyə doğru ən yüksək səviyyədə götürən bir xalq olaraq xarakterizə olunur və biz bununla daim fəxr edirik. Nəinki Avropa ölkələrində, eləcə müsəlman ölkələrində biz məhz ailə dəyərlərimizin necə qiymətli olmasından, ümumiyyətlə milli mənəvi dəyərlərə necə sahib çıxmağımızla öyünürük və biz bunu qoruyuruq. Əlbəttə ki, bizim liderimizin, cənab prezidentin belə bir önəmli mesajı həm də gələcək nəsillərə bir belə deyək, xəbərdarlıqdır, bir mesajdır ki, bax, biz buyuq. Beləyik, harada olmağımızdan və kim olmağımızdan asılı olmayaraq bizim böyüyümüz, bizim ağbirçəyimiz, bizim böyüyümüzdür, ağbirçəyimiz və ağsaqqalımızdır. O ki, qaldı Mehriban xanımın, əlbəttə ki, biz bugün Azərbaycanda Mehriban xanımı bütün xalq, bütün vətəndaşlarımız düşünürəm ki, bir mərhəmət örnəyi, bir nurlu sima və bir parlaq nümunə Azərbaycan qadını kimi görür. Çünki Mehriban xanımın toxunduğu, bütün işlər ancaq mərhəmət daşıyıcısıdır, ancaq sağlamlaşdırıcı təsirlərə malikdir. Çünki Mehriban xanımın həm təhsil, həm səhiyyə, həm sağlamlıq, həm əhalinin sosial vəziyyətinə bağlı gördüyü işlər, necə deyim, bugün biz bunu danışsaq bitirə bilmərik. Əlbəttə ki, onun daha çox uşaq evlərində olması, bütün bayramlarını uşaq evlərində onlarla birlikdə keçirməsi və daim nəzarət altında saxlaması çox gözəl bir örnəkdir və mən düşünürəm ki, Azərbaycanın birinci xanımı bu mənada bütün dünya liderlərinin xanımlarına bir örnəkdir. Çünki onun hər mənada Azərbaycanın hər bir gəncinə və gələcəyinin daşısı olan hər bir evladına öz doğma evladı kimi yanaşması ilə bizim özümüz üçün bir gözəl bir örnəkdir. Mən məsələn, onu qeyd etmək istəyirdim ki, biz davamlı olaraq seçicilərin müraciəti əsasında uşaq nevroloji mərkəzinə bəzən seçiciləri göndəririk və Mehriban xanımın belə deyək də, tam nəzarəti və diqqət qayğısı nəticəsində bu tikilən və ərsəyə gətirilən bir mərkəzdir. İnandırım sizi orada o qədər xidmət yüksəkdir ki, valideynlərə belə ehtiyac yoxdur uşaqların qayğısına qalmağa. O qədər və ora gedən hər bir xəstə uşağın valideynləri sonra gəlib bizə o qədər razılıq edirlər ki, orada necə bir gözəl bir ab-hava yaradılıb, necə gözəl xidmət göstərilir, necə gözəl müalicə bərpa işləri göstərilir və buna görə daim, ümumiyyətlə Mehriban xanım fəaliyyətinə və İdarə Əliyev fondunun ümumilikdə fəaliyyətinə görə biz vətəndaşlardan daim təşəkkür və minnətdarlıq dolu məktublar və ümumiyyətlə şifahi müraciətlər də alırıq. Təşəkkür edirəm. Tahir mənim, buyurun, siz də dinləyək. Prezident vətəndaş münasibəti, dövlət vətəndaş vəhdəti. Bu barədə sizin düşüncələriniz? Bilirsiniz, cənab prezidentin və Mehriban xanımın bölgələrə səfəri bu həmişə daimi xarakter alır. Yəni, bu birinci dəfə deyil, hər zaman cənab prezident bildiyiniz kimi ta seçiləndən bugünə qədər Azərbaycan demək olar ki, elə bir bölgəsi yoxdur ki, orada olmayıb. Və hətta bir çox bölgələrlə dəfələrlə olub. Hətta elə bölgə var ki, 10 dəfədən çox olub. Cənab prezident onun üçün ayrılmış ehtiyat fondunun ən azı hər il 80%-ə yaxınını məhz bölgələrin inkişafı üçün xərcləyir. Yəni, bütövlükdə bunların hamısı ona deməyə əsas verir ki, bugün bölgələrin inkişafı, insanlarla münasibət və hər zaman cənab prezidentin və Mehriban xanımın bölgələrdə olması insanların bir tərəfdən gözlədikləri bir amildir, amma eyni zamanda və cənab prezidentin və Mehriban xanımın özümün də təşəbbüsündən baş verən bir hadisələrdir. Çünki ümumiyyətlə, insan psixologiyasında belə bir yanaşma var ki, insan şad və özünə ən çətin olan günlərdə gözləri ən yaxınlarına axtarır. Və təsadüfi deyil ki, məhz bütün demək olar ki, cəmiyyət üzvlərinin həm şad günlərində, yəni bayramlarda, hətta cənab prezidentin özünün ad gününü belə vətəndaşlarla məcburi şəkildə keçirməyi, həm də onlara çətin olan günlərdə ki, bayaq Musa mənim də dedi ki, vətəndaşlar görürlər və gözləyirlər ki, biz sizi gözləyirdik deməsi və bu məqamda həm cənab prezidentin, həm Mehriban xanımın vətəndaşların yanında olması əslində tamamilə vətəndaş və rəhbərlik, yəni vətəndaş və cənab İlham Əliyev və Mehriban xanım arasında nəinki bir siyasi bağlılığın, amma bundan da daha böyük olan bir ülvi və doğma bağlılığın olduğunu göstərir ki, bu bütövlükdə düşünürəm ki, bizim cəmiyyətin bugün inkişafında, dövlətimizin güclənməsində və siyasi sabitliyin əsas bünövrəsidir ki, bu bünövrənin bu dərəcədə möhkəm olması bizi hamını sevindirir, hamıya böyük ümid verir, eyni zamanda dövlətin gələcəkdə inkişafı üçün möhkəm bir perspektiv yaradır. Mən Gəncədən seçilən bir millət vəkili kimi dünəndən bizim seçicilərin təşəkkür telegramlarını alıram və təşəkkür zənglərini alıram. Və bu nə ilə bağlıdır? Bu, birinci vitse-prezident, hörmətli Mehriban xanımın Gəncəyə səfəri, orada
uşaq evində olması, sonra şəhid şair Nizami Aydının adını daşıyan 18 nömrəli məktəbdə olması, məktəblilərlə görüşməsi, uşaqlarla görüşməsi, onlara öz tövsiyələrini verməsi, çox mehriban söhbət eləməsi və Gəncədəki Xan Bağı deyilən o məşhur qədim Gəncə parkında vətəndaşlarla görüşü olduqca böyük təəssürat hissi yaratmışdır. Bu bir tərəfdən hörmətli birinci vitse-prezidentin Gəncəyə, Gəncəlilərə qayğısının, diqqətinin bir ifadəsidir. Digər tərəfdən də onun hər səfərində bir humanitar bir missiya var. Və bu humanitar missiyanda ya uşaq evlərinin təminatının yaxşılaşdırılması, ya məktəblərin təmirinin yaxşılaşdırılması, ya xəstəxanaların, ya dini bizim məbədlərimizi, mədəniyyət ocaqlarının maddi-texniki bazasının yaxşılaşdırılması təmirinə gətirib çıxarır. Və o dünən parkda Gəncə sakinləri ilə görüş zamanı Mehriban xanımın Gəncə haqqında yüksək fikirlərini də biz minnətdarlıq hissi ilə qarşılayırıq və hər bir Gəncəli olaraq çalışırıq ki, biz daha da şəhərimizi gözəlləşdirək, şəhərimizin problemlərini daha da sürətlə həll edək və bu qayğını, bu ehtimadı biz doğrulduq. Orada hörmətli Mehriban xanımın 18 nömrəli məktəbdə şagirdlərlə görüşü zamanı biz sizin üçün hər bir şəraiti yaradacaq. Tək ki, siz yaxşı oxuyun, savadlı olun, vətənpərvər olun, devlətimizə, millətimizə gərəkli vətəndaşlar kimi böyüyün sözləri hesab edirəm ki, bütövlükdə bizim Azərbaycan gəncliyinə və Azərbaycan məktəblisinə bir tövsiyədir. Və bütövlükdə birinci xanımın bu missiyası bir humanistlik missiyasıdır. Və onu da deyək ki, hörmətli Mehriban xanım Azərbaycanda birinci xanım institutunun bünövrəsini qoyan bir şəxs kimi bizim tariximizə düşəcəkdir. UNESCO-nun və ÇESCO-nun sülh məramlı səfiri kimi onun beynəlxalq aləmdə gördüyü işlərdə Azərbaycanımızın tanınmasına çox böyük xidmətlər olmuşdur. Bizim muğam sənətimizin, saz sənətimizin, xalçaçılığımızın, qeyri-maddi mədəni irsimizin bütün dünyada tanınması məhz birinci xanımın fəaliyyətinin nəticələridir. Və bu fəaliyyət də bizim vətəndaşlarımız tərəfindən olduqca məmnun hissi ilə, doğmalıq hissi ilə qarşılanır və qarşılıqlı olaraq vətəndaşın da öz rəhbərinə, öz iqtidarına bir sevgisi ilə ifadə olunur. Mən istərdim ki, struktur islahatlarına toxunaq. Madam ki, biz son bir ayın, iki ayın həyata keçirən islahatlarından danışırıq, struktur islahatlarına diqqət çəkmək mümkün deyil. Struktur islahatlarının həyata keçirilməsi iqtisadi aspektdə necə izah oluna bilər? Əvvəla prezidentin mövqeyi siyasilədir və təbii ki, cənab prezidentin regionlara səfəri, eyni zamanda islahatların aparılması ilə bağlı mövqeyi ölkədə səmrəli və təbii ki, dərinləşmiş islahatların aparılması ilə bağlı bir siyasi iradənin nümayişidir. O baxımdan və bizim həmkarlarımızın qeyd etdiyi kimi, həm cənab prezidentin, həm birinci vice-prezident xanım Mehriban Əliyevanın bölgələrə səfəri birbaşa və çox fərqli görüşlərdə iştirak etməsi, insanları dinləməsi, həm iqtisadi, həm sosial islahatların dərinləşməsi ilə bağlı bir siyasi iradə kimi xarakteriz olunmalıdır və təbii ki, islahatların önündə olan məsələlərdən biri strukturun çevik olması və çevik idarə etmə sisteminə malik olmaqdır. Struktur islahatları idarə etmə sisteminin çevikliyi baxımından çox vacibdir. Struktur islahatları iqtisadi islahatların səmrəliyin artırılması üçün bir bazadır və nəsiyyət və 2019-cu ildən etibarən biz daha dərinləşmiş struktur islahatlarının aparılmasını müşahidə edirik və struktur islahatları yalnız büdcəyə qənaət edilməsi baxımından deyil, daha çox əslində strukturun çevikliyinin təmin edilməsi baxımından vacibdir. Bugün inkişaf etmiş ölkələrdə struktur islahatları büdcəyə qənaət edilməsi üçün aparılmır və əslində büdcəyə qənaət edilməsi struktur islahatlarının ilk meyarlardan və hədəflərdən deyil. Əslində, əsas hədəf ondan ibarətdir ki, struktur daha çevik qərarların verilməsinə imkan yarasın, struktur investisiya mühitinin daha da yaxşılaşdırılmasına şərait yarasın və nəsiyyə itibarı ilə həm də strukturun bir-birinə əvəz edən strukturun ləğv edilməsi, birləşdirilməsi, yeni strukturların yaradılması, həm də artıq həm vətəndaşlar, həm də təbii ki, real sektorda çalışanların
dövlət xidmətlərindən daha asan, daha az proseduradan keçməklə istifadə etməsinə imkan yaradır. O baxın, struktur islahatları strukturun çevikliyini təmin etməklə yanaşır, həm də iqtisadi islahatların sürətini artırır, real sektorun inkişafı üçün bir zəmin yaradır və xüsusən də iqtisadi diversifikasiya və qeyri-neft sektorunun inkişafı üçün bu çox vacibdir. Çünki sahibkar üçün, əslində biz Dünya Bankının Doing Business hesabatına diqqət yetirsək və digər hesabatlarda da iki meyar çox önəmlidir. Sahibkar üçün və ya vətəndaş üçün hər hansı bir xidməti alan zaman tələb olunan günlərin sayı və çəkilən xərcin məbləği. Struktur islahatlar hər ikisinin azalmasına gətirib çıxarır. Və sahibkar hər hansı bir xidməti almaq istəyirsə, strukturun çevikliyi nəticəsində daha az gün sərf etməklə, daha az zaman sərf etməklə həmin xidməti ala bilir və eyni zamanda xərci azalır. Çünki bu zaman artıq bir neçə qurumdan bir neçə xidməti almır. Xidmətlər artıq birləşir, bir pəncərə sistemi çərçivəsində təklif olunur və neçə etibarən bu da xərcin azalmasına gətirib çıxarır. Bu baxımdan strukturun islahatları həm də sahibkarın inkişafı baxımından çox vacibdir. Azərbaycanda neftdən asılılardan qaldırması və iqtisadi diversifikasiya ilə bağlı hədəflərin nail olunması baxımından çox vacibdir. Və cənab prezidentin son müsahibəsində də xüsusən qeyd olunmuşdur ki, 2019-cu ilin növbəti aylarında da islahatlar davam edəcək və o demək ki, müzəsinə növbəti aylarda yeni islahatların şahidi olacaq. Ümumiyyətlə, Azərbaycan çevik islahatlar sistemini quranda bir neçə illər öncə çox gözəl bir brend, asan xidmət brendini qurdu və bununla da bütün dünyaya öz brendini təqdim etməklə necə operativ və çevik işləmək olar və necə bu sistem şəffaflığını və dürüstlüyünü qoruya bilər anlamında gözəl bir fəaliyyət sundu və təbii ki, bu islahatlar ildən ilə daha da təkmilləşdirilir, davam edir və son dönəmlərdə ilə son aylarda həyata keçirilən bir çox təşkilatların birləşdirilməsi, ləğv olması və daha çevik bir sistemə keçməsi bunun əslində xəbərsizdir ki, gələcəkdə daha necə önəmli islahatlar aparılacaqdır. Əlbəttə ki, bununla bağlı bütün idarə etmə strukturlarında hal-hazırda proseslər gedir və düşünürəm ki, bu həm də bütün ümumilikdə idarə sisteminə gözəl bir mesajdır ki, bu gələcəkdə daha yaxşı fəaliyyət göstərməyin, daha çevik fəaliyyət göstərməyin nə dərəcədə önəmli olduğunu və insan əməyinin nə dərəcədə faydalı və qiymətli olduğunu bir göstərsiniz. Çünki gələcəkdə əgər bu cür işləmə prinsipinə malik olmayanlar yəqin ki, bu islahatlardan və bu proseslərdən kənarda qalacaqdır. Mən bugün bir məqama da toxunmaq istəyirəm. Əslində, biz bugün sosial siyasətin ümumiyyətlə müxtəlif tərəflərinə toxunduq. Ümumilikdə isə sosial siyasət təkcə əmək haqlarının artırılması deyil, həmçinin ümumiyyətlə insanın həyat səviyyəsinin ümumi xarakteristikasından doğan bir vəziyyəti formalaşdırır və bu vəziyyət eyni zamanda həm təhsilin, həm səhiyyənin, həm tibbi xidmətin, eyni zamanda əmək haqqının, həmçinin əhalinin həssas təqələri olan, həmçinin təqaüdlərin, təqaüdçülərin, eyni zamanda tələbələrin və digərlərinin həyatına təsir göstərən ümumi bir amillərin xarakteristikasıdır. Və bu son dönəm hadisələrin hamısı onu göstərir ki, cənab prezident sosial siyasətin çox müxtəlif formalarında, çox müxtəlif sahələrində həqiqətən çox böyük işlər. Bugün biz dünənki elə qərarlardan da gördük ki, həm təqaüdçülər, doktorantlar, magistrantlar eyni zamanda əllərin pensiyasının artırılması, minimum əmək haqqının artırılması ümumilikdə Azərbaycanda sosial siyasətin məhzində məhz insan həyatının, insan amilinin durduğunu və eyni zamanda insan həyatının rivayının yüksəlməsinin durduğunu böyük bir göstəricidir. Təşəkkür edirəm. Həyatımıza təsir edən müxtəlif sosial layihələrdən danışırıq və bu sosial layihələrə diqqət etdikdə əməklərin tam sığortalanması ilə bağlı məsələ də gündəmə gəlir. Nədən? Çünki keçdiyimiz həftə, təqribən bir həftə öncə Milli Məclisdə yenə də eyni məsələ gündəmə gəldi və qəbul olundu. İstərdim bu barədə millət vəkillərinə təkrar söz verim. Tahir müəllim, sizdən başlayaq. Əmanətlərin tam sığortalanması, belə deyək, indiki halda, indiki durumda Azərbaycan vətəndaşına nə vəd edir? Bilirsiniz ki, əmanətlərin sığortalanması ilə bağlı dövlət başçısının təşəbbüsü ilə bütövlükdə, belə deyim, əmanətlərin hamısının sığortalanması ilk qərar 2016-cı ildə qəbul olmuşdur. Və bu keçən 3 il ərzində əhalinin banklardakı bütün əmanəti dövlət tərəfindən tamamilə sığortalanmışdır. Mən qeyd edim ki, bildiyiniz kimi bütün banklar özəl sektora aiddir. Eyni zamanda əhalinin banklara qoyduğu əmanətlərdən bağlı dövlətin bu dərəcədə məsuliyyət götürməsi və eyni zamanda qarantiya və zəmanət verməsi bütövlükdə Azərbaycanda bank sektorunun sağlamlaşması üçün mühüm bir hadisə olmuşdur. Məsələn, keçən 2018-ci ildə əhalinin banklarda olan əmanətinin ümumi həcmi
10% artmış. Yəni, əlavə olaraq, əhali banklara 800 milyon manat həcmində əmanət qoymuşdur ki, bu, bir tərəfdə, bir tərəfdən əhalinin real gəlirlərinin artması ilə bağlıdır, digər bir tərəfdən isə bu real gəlirlərin banklara əmanət olmasına bağlıdır ki, bu kifayət qədər mühüm bir hadisədir. Təbii ki, artıq Cənab Prezident təşəbbüsü də bu banklarda olan əmanətlərin, mən təxminən həcmini deyə bilərəm ki, hal-hazırda 6,4 milyard manat həcmində banklarda əmanət var ki, dövlət tərəfindən tamamilə qorunur. Bunun müddətinin artırmasından bağlı artıq bildiyiniz kimi qərar qəbul olunub. Və mən düşünürəm ki, bu yaxın müddət ərzində maliyyə sektorunda aparılan islahatlara daha böyük dəstək vermək, eyni zamanda əhalinin bütövlükdə əmanətlərin qorunmasından bağlı dövlətin əlavə öhdəliklərin və əlavə zəmanətin verilməsi deməkdir ki, bu kifayət qədər mühüm bir hadisədir. Və mən düşünürəm ki, bu həm bu əhalinin maraqları cəhətdən, həm də iqtisadiyyatın maliyyə sektorunun maraqları cəhətindən dövlətin atdığı çox mühüm addımlardan biridir. Təşəkkür edirəm. Musa, mənim siz də eşidək. Dövlətin və vətəndaşın marağında olan bu əmanətlərin tam sığortalanmasının... Əmanətlərin tam sığortalanması həm də çox ciddi bir siyasi əhəmiyyət daşıyan bir hadisədir. Elə mən onu soruşmaq istəyirdim. Siyasi əhəmiyyəti necə şərh oluna bilər? Siyasi əhəmiyyət ondan ibarətdir ki, dövlət əhalisinə, vətəndaşına bildirir ki, mən sənin arxandayam, mənə güvənə bilərsən, sənin problemlərini mən öz üzərimə götürürəm və vətəndaşla dövlət arasında ehtimadın daha da yüksəlməsinə gətirib çıxarır. Bəli. Yadınızdadırsa, 2014-cü ildən sonraki devirdə o manatın devalvasiyası ilə bağlı bank sektoruna inam azaldı, orada ciddi problemlər başladı və məhz əmanətlərin sığortalanması ilə tam sığortalanması haqda Cənab Prezidentin o qərarı ilə əlaqədar bu məsələlər öz yavaş-yavaş öz həllini tapdı. Artıq bank sektorunda o tənəzzül tamamilə dayanıb, normallaşma gedir və yüksəliş davam edir. Və buna görə də hesab edirəm ki, maliyyə bank sektorunda da həm sağlamlaşmanın, həm də inkişafın təmin olunmasında bu qərarın çox böyük əhəmiyyəti olacaq. Və yəqin ki, gələcəkdə vətəndaşlarımız bank maliyyə sektoru ilə bağlı daha uğurlu qərarların və arzu etdikləri qərarların da şahidi olacaqlar. Çox təşəkkür edirəm. Çox sağ olun. Hər biriniz vaxt ayırdınız, gəldiniz. Buradan suallarımızı ətraflı cavablandırdınız. Minnətdarım təkrar sizə. Və sonda qeyd etmək istərdim ki, məncə nümunələr təqdim etmək, əslində nümunə olduğunu təbliğ etmək bütün dönəmlər üçün vacibdir. Həm də əgər söhbət millətin, toplumun, dövlətin mənafeyinə uyğun olan xidmətdən gedirsə, demək ki, seçim mükəmməldir. Siz də hər zaman seçiminizi doğru edin, hər zaman olduğu kimi.